Çakor sürdüyse tank sürmem çünkü maşın sürmüş. Maşın sürmüşsünüz ha? Tank sürseydim elmeni canım yerine. Son zamanlar sürücülərin şikayet ettiği esas meselelerden biri de qəza baş veren zaman yol polisi tarafından nəqliyyat vasitəsini idare eden şəxsin veya şəxslərin sərxoşluq vəziyyətinin müəyyən edilməsi, o cümlədən həmin şəxsin tibbi müayinəyə göndərilməsini mütləq şəkildə tələb olunmasıdır. Həmçinin tibbi müayinə haqqında aktda tələb olunan vacib sənəd hesab olunur. Sürücüləri isə narahat edən məsələ təkcə sərxoşluq testindən keçmək deyil. Ümumiyyətlə bütün hallarda mütləq şəkildə sərxoşluq testindən keçmək lazımdırmı? Qanunvericilik nə deyir? Azərbaycan Respublikası Nazirlər Kabinetinin 27 iyun 2014-cü il 209 sayılı qərarında nəqliyyat vasitəsini idarə edən şəxsin sərxoşluq vəziyyətinin müəyyən edilməsi qaydalarının tətbiq edilməsi barədə bütün müddəalar öz əksini açıq şəkildə tapıb. Qərarın ikinci bəndində nəqliyyat vasitəsini idarə edən şəxsin sərxoşluq vəziyyətinin müəyyən edilməsi, o cümlədən həmin şəxsin tibbi müayinəyə göndərilməsinin hansı hallarda zəruri olduğu bildirilir. 2.1. Nəqliyyat vasitəsini idarə edən şəxsin sərxoşluq vəziyyətinin müəyyən edilməsi bu əlamətlərdən biri müşahidə olunduqda həyata keçirilir. 2.1.1. Nəfəsindən alkoqollu içki qoxusu gəldikdə, 2.1.2. ayaq üstə sərbəst dayana bilmədikdə, 2.1.3. özünü idarə edə bilmədikdə. Bu hallar aşkarlandıqda yol polisi əməkdaşları nəqliyyat vasitəsini idarə edən şəxsin alkoqollu içkidən, narkotik vasitələrdən, psixotrop və digər güclü təsir edən maddələrdən istifadə etməsi faktını təsdiq etmək məqsədi ilə polis əməkdaşı müayinənin nəticəsini kağız daşıyıcıda əks etdirən texniki vasitələrdən istifadə edərək müəyyən edə bilər. Sürücü tibbi müayinəyə nə zaman göndərilə bilər? Nəqliyyat vasitəsini idarə edən şəxsin sərxoşluq vəziyyətinin müəyyən edilməsi üçün tibbi müayinənin aparılması, qeyd etdiyimiz əlamətlər aşkar olunduqda və yerində müəyyən etmək mümkün olmadıqda tətbiq edilə bilər. Həmçinin nəqliyyat vasitəsini idarə edən şəxs alkoqollu içkidən və yaxud narkotik vasitələrdən, psixotrop və digər güclü təsir edən maddələrdən istifadə edilməsi nəticəsində sərxoş vəziyyətdə olub olmamasının müəyyən edilməsindən imtina etdikdə və ya xüsusi texniki vasitə ilə müayinənin nəticəsindən narazı olduqda, lakin onun sərxoşluq əlamətləri özünə aşkar biruzə verdikdə, həmin şəxs tibbi müayinəyə göndərilir. Amma sadalanan hallar olmadıqda isə buna ehtiyac yoxdur. Qeyd edək ki, tibbi müayinə yalnız dövlət hesabına aparılır və buna görə hər hansı ödəniş tələb olunmur. Nərmin Əkbər, Avtosferas.